Naz balışa baş koydum, dağlarında bir yaralı kuş koydum. Muğayat ol, o kuş benim eşkimdir, ayrılığa gömegenim eşkimdir. Ulu Göyçə, bir qopuzun tufanı, Çənlibildən qovub tökər dumanı, Səndə yaşar dədəm Qorqud gümanı, bu uğrun xeyir olsun, şad olsun, dünya boyu bu ad sənə ad olsun. Bir zamanlar dədəmiz Ulu Qorqudun hündür mavi dalğalar arasında uyumuş Göyçə gölünün sahilində qopuz çaldı, boy boyladı, söz söylədi. 15 yaşlı İsmail Səfəvi öz qızılbaş əmirləri ilə bu yurda təşrif gətirdi. El sənətkarı Miskil Abdalla ülfət bağladı. Saza, sözə qonaq oldu, məhəbbət gördü. Ulu Göyçə, dünya qoca, sən qoca, sən dağ üstə, səndən yalnız göy uca. Bu yeryüzü bir otaqdır, sən baca, bu bacadan kainata bax hələ. Bir əl uzat, ulduzları çəngələ. Ulu Göyçə, Xıdır nəbi çatanda, yeryüzünə gecə örpə yatanda, qurt yenərdi kəndə tərəf boranda, ağ siniyə qovut, əydək düzərdik, söyüd qırıb, şam yandırıb bəzərdik. Çərşənbələr, son cümələr axır tək, əziz günlər ömrümüzə bərbəzək. Ağırlığım, uğurluğum deyərək, atım-atım atılardıq manqalda, qadabala silkinərdi tonqalda. Ulu Göyçə, ilk bahara min alqış, Boz ay keçib ötüşəndə qarlı qış, Bizə tərəf üz tutardı qaranquş. Bacalardan ev damına girərdi, Harmalarda palçıq yuva qurardı. Qış gələndə hamı yunun darardı, Xalça üçün böyük hana qurardı. Həvva bibim nə ilmələr vurardı, Qonşuların iməcili yetməsi, Xalçaların tez zamanda bitməsi. Ulu Göyçə, gəl qodunu başlayaq, Nağılçının yozmasını xoşlayaq. Daş götürüb hürən iti daşlayaq, Yağ verənin oğlu olsun deyiblər, Kiralları yağla dolsun deyiblər. Payız ayı qoç qatma olan gün, El-obada başlayardı toy düyün. Əydək pişi paylanardı yüz löyün,
Qımral qoçun buynuzunda ağ alma, adət idi qoç boynuna şal salma. Ulu Göyçə, o baş evdən çıxardıq, çay tikanı bir də zirinş yığardıq, it burnunun şirəsini sıxardıq, mürəbbələr qaynayardı qazanda, ağac çömçə oynayardı qazanda. Dəmirçilər daha basmır körüyü, azalıbdı anaların yürüyü, gödəlibdi gözəllərin hörüyü. Bəzi işlər ürəyimə yatmıyor, bu olaylar heç ağlıma batmıyor. Ünvanı, imzası 2000 il əvvəlin daşına, yaddaşına həkk olunan Ulu Göyçənin tarixini fərqlədikcə, onun dağdan ağır kişiləri, Basat, Beyrək qeyrətli igidləri, Ağaşıq, Ələskər rubablı sənət sərrafları, neçə-neçə eloba, toymağar, saz-söz nəğməkarı məhəbbət və hörmətlə yada düşür. Babalarımızın ölməz ruhu yaşayan əcdəd torpağının hənirtisi, isti nəfəsi könülləri oxşuyur, qəlbləri isidir. Şirin-şirin sözlü şair babalar, xalqımızın ulu sənəti bənd-bənd, beyt-beyt, löfə-löfə olub səfə, qatara düzülür. Bulaq-bulaq durulub sazdan, sözdən ruha və ovqata süzülür. İgidlikdən söz düşərdi nə qədər, İsmaila həsr olardı gecələr, biz axşama tələsərdik hər səhər, dinləyərdik nəzarətlə babamı, eşidirdik bir heyrətlə babamı. Ulu Göyçə, cilin şirin növraqı, bir qardaş, bir kəndlinin oylağı, çağlayar mı yenə pəri bulağı? Müsibin qara gözü durumu? Qoca aşıq, incə xallar vururmu? Sarı yolda qatırları minərdik, yalı aşıb baldırğana enərdik, axşam və də seyidlərə dönərdik. Əfruz bibim ər qeyrətli qadındır, çox çörəkli, səxavətli qadındır. Bir qaya var burada, Kərəm qayası, əzəmətli görünüşü, mayası, cahan kişi, bir çalmalı dünyası, Kərəm burada şeyha batıb deyirlər, at oynadıb, güllə atıb deyirlər. Ulu Göyçə, dəyirmanlar qalırmı? Göy ilxılar haray həşir salırmı? Qoca dünya heç xəyala dalırmı? Səməd ağa köçüb gedib, ad qoyub, kişilikdən damağımda dad qoyub. Mirəli baba seyidlərdə bir idi, insanlıqda, ululuqda pir idi, bir ordunun timsalında şir idi. Günlər ötdü, illər ötdü, vaxt yetdi, hayıf oldu aramızdan köç etdi. Mir Yaqubun çinar boyu, qaməti, el içində heyrət yüklü şöhrəti, haqq yolunda qılınc kimi söhbəti, müqəddəsdir onun Tanrı duası, qulağımda Allahu Əkbər sədası. Ulu Göyçə, ər oğullar sədası, tapdıq kişi bu torpağın nidası, öz xalqının qeyrət çəkən fədası, alim kimi hikmətinin zəri var, ürəklərdə heykəli var, yeri var.
Ulu Göyçə, Xan Kərəmin yanğısı, sinəndə dağ, qul Nəcəfin ağrısı, naldan qopan qıratın çınqısı, saza söylə, ildırım tək gürlasın, sarı simlər şimşək kimi parlasın. Yaşar qağa, məni oda salıbsan, bu mövzunu hardan yada salıbsan, qərarımı yaman əldən alıbsan, gecə gündüz narahatam, narahat, göz önündə şeirə dönüb kainat. Qorqud dədəm soy soyluyub ayğırda, qopuz tutub boy boyluyub ayğırda, sarır qazan oy oyluyub ayğırda, Qaraca çoban burada sapan tutubdu, qılınç qaya o sapantdan qopubdu. Bu yollarda imdadım ol, imdadım, uça bilsəm qoy sınmasın qanadım. Alışıram, nə tüstüm var, nə odum, bu yanğımı namərd görsə yan deyər, mən çəkəni dostum duysa can deyər. Göyçə gölü qınından mı sıyrılıb, ağ dalğalar qırçın-qırçın burulub, dəli könlüm bu gözələ vurulub, mən sənanam, o da mənim xumarım, ilk sevgimdir o gözləri xumarım. Ulu Göyçə, Göyçə gölün durulsun, duman qalxıb kədiklərdə yorulsun, saz dil açsın, böyük mağar qurulsun, səslə məni, harda olsam gələrəm, yer üzünü sevincimlə bölərəm. Ulu Göyçə, mahal-mahal dolanım, bacıların can oduna qalanım, qoy analı günlərimə boylanım, anam dursa atam hələ yaşardı, fərəhimiz yenə aşıb daşardı. Ulu Göyçə, günəş yeri bürüsün, bahar gəlsin, qarın, buzun ərsin, səni görüm hər vaxt surun yerisin, köhlən atın büdrənməsin dünyada, bütün yurtlar həsəd çəksin bu ada. Ulu Göyçə, şahın başı gözləsən, Oğuz yurdun qarlı qışı gözləsən, qatar qaya, düvək daşı gözləsən, mərd kişilər atan deyil ilqarı, ünlə gəlsin o dağların sərdarı. Dədə Ələsgər işdə əməldə sübut edirdi ki, onun yaratdıkları səs və söz olmuş Göyçə dağlarının nəfəsindən başqa bir şey deyildir. Hətta mənə elə gəlir ki, hər hansı eksperimental üsulla, laboratoriya yolu ilə təbiətin və bu təbiətlə ilk ünsiyyətdə, ilk məhəbbətdən yaranan etnik irsin, folklorun cövhərini yoxlamaq, müqayisə etmək mümkün olsaydı, hər bir torpağın aborigen etnosunu səhvsiz təyin etmək olardı. Zamanca və məkanca təbiətin də, folklorun da dəyişmələr arasında bir qanuna uyğunluq və vəhdət vardır. Mənə elə gəlir ki, təkcə göylər, bir də dağlar Göyçəyə sədaqəti axıra qədər qoruyub saxladılar və indi də Göyçənin keşiyini çəkməkdə davam edirlər. Üçüncü sədaqət meyarı, dəyəri məncə folklor oldu, sənət oldu, ədəbi bədii irs oldu. Göyçəyə sədaqət yaddaşı Eldar İsmailin şeirlərində, rəssam Cabbarın tablolarında, Hüseyin İsmailin artıq silsilə təşkil edən, kitab rəflərində dağlar kimi yan-yana düzülən folklor toplularında da öz sabitliyini qoruyub saxladı. Onların hamısı üçün örnək rolunu isə mənə elə gəlir ki, daha əvvəl Dədə Ələsgər oynadı. Bilirsiniz, Dədə Ələsgərin həyatı da, məişəti də, ruhu da xalqın tərcümeyi halını özündə simvolik şəkildə əks etdirir. 3 erməni genosidinin, 3-ünün də qurbanı olub.
Dədə Ələsgər. 1905-1918-ci illərdə bu genosidin qurbanı Ələsgərin güzaranı oldu, həyatı oldu. 1988-ci il genosidində isə Dədə Ələsgərin məzarı bu genosidə məruz qaldı. Onun sazı, qobuzu əsir düşdü və şəhid oldu. Hanı mən gördüyüm toylar, büsatlar, dərdiməndlər görsə tez bağıracaqlar. Mələmir quzular, kişnəmir atlar. Niyə pərşandır halların dağlar? Nə yaman bağlanıb yolların dağlar? Ölsün Ələsgərdəki qullar, dağlar. Mən elə gəlir ki, bu şeirin həmin 3 genosid mərhələsindən hansının vaxtında yazılmasını müəyyən etmək qeyri-mümkündür. Ümumiyyətlə, genosidlərin qurbanları həmişə aşıq Ələsgərlər olur. Xocalı soyqırımı vaxtıda, Şuşa soyqırımı vaxtıda, Göyçə soyqırımı sürgünü vaxtıda mən həmişə hər şeydən əvvəl folklorun taleyini düşünürəm. Çünki qaçqınlıq, köçkünlük əlbəttə ki, böyük dərddir, milli müsibətdir. Amma daha böyük müsibət o zaman baş verir ki, torpağın folklor qatı, folklor örtüyü əsir düşür. Ələsgərin özü və sazı şəhid olur. Mən Alman şairlərindən birinin bir əsərində belə bir beyt oxudum. O, narahatlıqla sual verir ki, görəsən, Osvensimdən sonra Almaniyada poeziya yenə yarana biləcəkmi? Məndə də şübhələr doğurmuşdu ki, görəsən, Hokkaidodan, Hirosimadan, Xocalıdan, Baqanis ayrımdan, Göyçədən və Şuşadan sonra folklor və poeziya yenə də yaranacaqmı? Bu suala da mənə müasirliyin çox görkəmli Yapon şairlərindən birinin bir beyti cavab tapmaqda kömək elədi. O dedi ki, poeziya həmişə harmoniyaya əbədi bir ehtiyacdan yaranır. Poeziya o zaman yaranıb ki, yer göydən ayrılıb, xaos kosmosa çevrilib və kosmosa harmoniyaya əbədi ehtiyac qaldıqca poeziyaya ehtiyac da qalacaqdır. Vətənin fitri təbii gözəlliyi həmişə onun mənəvi və poetik gözəlliyi ilə vəhdət təşkil edir. Bu qaynaq harada kəmala, ən yüksək təbii mənəvi zirvəyə çatır. Qarabağda, Göygöldə, yoxsa Göyçədə. Hər halda bizim təbiət, poeziya paytaxtımız tarixən həm də Göyçədir. Ulu Göyçə, Şəhriyara saz göndər, salamımı bir məktuba yaz göndər, Şah dağından Savalana buz göndər, ürəklərdə bir istilik, sərinlik, məhəbbətdə dəryaca dərinlik. Öz ruhu, öz nəfəsi ilə içimizi tərpədən bu misralarda Dəzlə və Fəraddan, Mavi Xəzərdən, Göygöldən sonra Heydər Babaya salamın əks sadası indi Göyçə sahilindən hansı ağırlarla gəlib bizə çatır. Durna gözlü Göyçədən Şəhriyarın sözünün, Aşıqalı, Ələsgər sasının doğmalığını duyuruq. El-obaya, torpaq daşa, ana dilinə, baba ocağına müqəddəs inam sazdan saza, sözdən sözə keçib. Uşaqlıqda quzu otardığımız Göyçənin min dərdə dərman, min bir güllü çiçəkli dağları, çəmənləri indi yaddaşınızda ruhumuzu göynədən bir xatirəyə dönüb. Ulu Göyçə, kiçik evcik qurduğum, axşamacan kilik ağac vurduğum, göy köhləni dolaylarda yorduğum, ötdü, getdi, bir də geri qayıtmaz, dəmir atılar məni elə ovutmaz. Uşaq idim gözlərimdə min sual, neçə dastan dinləyərdim dalbadal. Nağıl vaxtı salmaz idim qalmaqal, qış gəlincə kürsü altda dolardıq, sazdan sözdən yaman ləzzət alardıq. Bəsti nənəm ağ yolları darardı,
Biraz sonra cəhrəsini qurardı, corabların naxşını vurardı. Nə həvəslə geyinərdim, ay Allah, öndükcə öyünərdim, ay Allah. İsti olacaq gülçə gülə inərdik, dağ gülünün saf suyundan kimərdik. Gün dönəndə biz də evə dönərdik. Hər dodaqda acıqmışam kəlməsi, ürəklərdə bir dövrama çəvəsi. Qış axşamı toplaşardı qonşular, üzü oynayardıq o ki var. Ürəklərdə çin olardı arzular, qismətimiz şirin söhbət olardı. Qara çaydan boşalardı, dolardı. Yaz gələndə qoşal bəndi tutardıq, baş qarışar, quzuları qatardıq. Seçənədək laf qan tərə batardıq. Xatirələr yaddaşımdan silinməz, keçən günlər iki yerə bölünməz. Ulu Göyçə, gəl keytin bir gəzək. Elə gəzək, ya yorulaq, ya bezək. Sarı Yaqub çöllərindən gül üzək. Gəlib miskin ocağını dolanın, bu ocağın alovuna qalanın. Ulu Göyçə, bugün yenə toydu mu? Bu toylardan sənin gözün doydu mu? Bir eyhamı Aşıq İmran duydu mu? Misri üstə Koroğluluq həvəsi, od püskürər, alov saçar nəfəsi. Bəli deyərlər ki, aşıq dili ilə, sözlə, söhbətlə Gəncə şəhərinə sarı qurbanı yol başladı. Gəlib Bərdə şəhərinə çatan bir bədə Kərxoyuzun üstündə 4 nəfər nurəni dəvrişlərə rast oldu. Salam mələkü, əleykə salamdan sonra deyirlər başlar. Yaxşı eldə, obada, toylarda, şənliklərdə pul yığırlar, axça yığırlar. Birazdan sonra çox olandan sonra aşığın əlindən alaraq cavan oğlandı. Ne eləyəcək ya bizə? Oğlan gəbir çörək yiyir. Baba, yedim və doydum. Oğlum, buna qanınla dörtlü danışırsan. Yox, baba, göz öz qənimini tanımasa, əvvəl axır o göz öz yəsinə xeyir eləmir. Bir kürdü gəraylı havasından icazə ver mən dərdimi sizə deyim, baba. Baba gelin, naz eyleme, nazlı devriş. Beden naz eyleme, olmaz, olmaz. Yıktınız fenli böyünü, murmuzlar eyleme. Olmaz. Vurgusar eylemek olmaz. Vurgusar eylemek olmaz. Ulu Göyçə, sümrük quşun qanadı, kör zülmətdən qurtulmağın imdadı, qara divin cadu, əfsun, inadı, bir tüh yancaq tüstüsündən boğular, bulud ötər, günəş təzdən doğular. Ulu Göyçə, mən ki döndüm torpağa, qanım hopar, al qırmızı yarpağa, ruhum quşu uçub qonar budağa, mənim səsim qayalardan ucalar, mənim eşqim sevənlərə tac olar. Ulu Göyçə, insanların qəsdinə,
Bir igidin düşmən dursa qəsdinə, tez qurd yağı yağlardılar üstünə. Xatirimdə min bir hikmət olmada, bu günədək inan hələ qalmada. Neçə ildir o yerlərdən ötəli, bir məramla bu yollarda bitəli. Yay səhəri kəsəmənə yetəli, Saymazovun salamını oxuduq. Şeir dedik, sözdən çələng toxuduq. Ulu Göyçə, bahar keçdi, yaz ötdü. Bir sinədə neçə kitab söz getdi. Şair Musa bədəsindən tez getdi. Tahir Zöhrə şöhrət tapdı, ad aldı. Gənc şairdən dürlü söz qaldı. Ulu Göyçə, sənsiz deyib gülmərəm. Əcəl çatsa, yad ölkədə ölmərəm. Hər nə olsa, səndən küsə bilmərəm. Söylə, bala anasından küsərmi? Doğmasından öz mehrini kəsərmi? Bu diyara, məmləkətə gül oldum. Eşqi ilə aşıb daşan sel oldum. İçin alovlanıb kül oldum. Keşkə külüm belə yerdə sovrula. Keşkə ürək vətən üçün qovrula. Qar altından boylananda qar gülü. Hava sakit, hava tutqun bürkülü. Dana qırayan kol dibində mürgülü. Səmənini gəzdirərdik əllərdə. Bu yadətdir bizim gözəl ellərdə. Ulu Göyçə haqsızlığı götürməz. Belə torpaq yad toxumu bitirməz. Türkün oğlu türklüyünü itirməz. Bir də gördün köhlən üstə qayıtdı. Nərə çəkdi, oğuzları ayıltdı. Bu yerlərin süd sərilən çanağı, tabaqlarda çəpiş batmaz qaymağı, bala bələr dada salar damağı. Yaylaqlarda bir təpədir can təpə, təpələrdə bir təpədir, pir təpədir can təpə. Ulu Göyçə, mən ki döndüm torpağa, qanım hopar al qırmızı yarpağa. Ruhum quşu uçub qonar budağa, mənim səsim qayalardan ucalar, mənim eşqim sevənlərə tac olar. Ulu Göyçə, Ulu Göyçə, keçən keçdi ay haray, öz payını seçən seçdi ay haray. Ömrümüzdən günlər keçdi ay haray. Bu dünyada mənim payım bəs hanı? Yadındamı turş bulaqdan içdiyim, böyük dağda biçənəyi biçdiyim, at belində əlicədən keçdiyim. O günlərə atım getməz bir daha, əlim çatmaz, ünüm yetməz bir daha. Bayram gəlcək, yumurtanı boyardıq, vuruşdurar, sonra qatar qoyardıq. 5 uduzar, təkdən bir də udardıq. Bayram ayı təzə paltar geyərdik, özümüzü Allah necə öyərdik. Ulu Göyçə, qayıq sürdük otaya, sazdan qopub çınqı düşdü dəryaya. Göy dalğalar qanat çaldı bu haya, ədalətin kərəmisi yayıldı. Ağır dağlar mürgüsündən ayıldı. Ulu Göyçə, dərə çiçək qonağı gələn kimi tez çatardıq ocağı.
Bəyənməzdi nə kababı, qaymağı. Anam qalxıb un götürüb ələrdi. Qonaq üçün dadlı xəngəl elərdi. Armudlunun şehçiliyən havası, göz oxşayan, könül açan səfası. Hər bir çiçək neçə dərdin davası. Bu qoruğu gəl insana tapşıraq, məhərrəm tək bir loğmana tapşıraq. Ulu Göyçə, Ağbulağın səfası, gözəllərin sədaqəti, vəfası, aşıqların 72 havası, Aqildənmi, Kazımdanmı yadigar? Ah, bir elin neçə belə oğlu var. Ulu Göyçə, bir aləmsən şöhrətdə, Çalv İbrahim aslan olub qüvvətdə, Koroğluya bənzər olub qeyrətdə. Pəhlivanı dizi altda aldığı, dava vaxtı pərən-pərən saldığı. Ulu Göyçə, nələr məndə iz salıb. Elə bil ki, nehrələrin azalıb, sərnişlərdən yığıntılar sozalıb, ürəyimə sərin ayran düşübdür. Gör yadıma necə dövran düşübdür. Qonşu üçün açıq idi bucaqda, od saxlardı onda hamı ocaqda. Odu keçən düşünməzdi o haqda. Səhər tezdən qonşudan od alardı. Bu qonşular od qonşusu olardı. Ürəklərdə Nəcəf adlı bir aşıq. O Göyçədə, Göyçə ona yaraşır. Bir dastan ki düyün-düyün dolaşır. Aşıq Hacı bu dastanı başlasın. Saza deyin, ürəyimdə qışlasın. Nəcəf baxır, görür ki, elə bir yerdir, elə imkansız yerdir ki, heç buradan çıxmaq qeyri-mümkündür. Görək sözün təqəllisini nə cür deyir. Gülistan baxır, görür ki, Nəcəfin öldürməyinə hazırlıq görürlər. Gözünün onun yerindən tökür buhar buldu kimi. Nəcəf deyir, gavur qabağında ağlama ginam. Mən Nəcəbəm gedəm, qalam Nəcəfdə. Ol Hüseyni kəlbə, hayayəzim var bilir, budur bilir. Oyama qurban, oyama qurban, oyama qurban. Göyçən, mən başına dolandım. Hər kəndinə necə dəvə yollandım. Yamaçlardan dərələrə sallandım. Bulaqları bu dastana gətirdim. Yaylaqları bir də cana gətirdim. Aman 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 yar, əzizim yarım yaman. Həyat yolu keçən günə burula, evimizdə bir də xana qurula. Yun darağa, piltə iya vurula. Nənəm gəlib kələfləyə dülkəni, biz də çəkək xəngəl dolu nimçəni. Ulu Göyçə, can demişəm bu ada, ağzım gəlib bu ad ilə min dada. Nə vaxt belə mən olmasam dünyada,
Hər gün məndən dağa, daşa salam de, bu dünyaya başdan başa salam de. Uşaqlığın ötən çağı əlvida, gözəl ömrün itən çağı əlvida, yetkinliyin yetən çağı əlvida, bir ömrün payız vaxtı xoş gördük, insanlığın oyaq vaxtı xoş gördük. Ulu Göyçə hər halını çinlədim, qulaq tutub torpağını dinlədim, qalaların yaddaşını ünlədim, səda gəldi yerin 7 qatından, Cahangirlən erib burada atından. Ulu Göyçə nədir havan onu çal, öz qoynundan bizi bir-bir yola sal, bizdən sonra sənin özün xoşca qal, qəm də səndə, dəm də səndə beləsən, biz kərəmik, sən də bizə lələsən. Bu sarı nər bir səngərdir, qaladır, gen dərələr Qaradağın qanadı, Laçınlardır, Tərlanlardır övladı, son bulaq bu çöl çəmən güləndə, bir salam de Yunus kişi gələndə. Dağa qalxdıq burada maral bulağı, gördük tutub dağ keçisi yaylağı, harda getmir Şişqayanın sorağı, mərd kişinin bu torpaqda yüzü var, Mikailin silinməyən izi var. Ulu Göyçə, 100 yaşatdın alını, eller dadıb sözlərinin balını, soruşdun mu qoca vaxtı halını, özü getdi, kişlər qaldı qəməri, nələr yazdı bu dağların Homeri. Ulu Göyçə, ağ manqaldan o üzə, onda gəldik ağ dağ ilə üz-üzə, ağ sürülər, ağ yaylada göz-gözə, qoyun quzu istədi ki qarışa, ağ qoç gəldi, qara qoçla vuruşa. Ulu Göyçə, topaşanda top səsi, köhlən kişnərtəsi, aslan nərəsi, yağış tək səpilən igid gülləsi, tarixində yazılmamış bir dastan, hər dastanın tarixinə mən qurban. Yadımdadır, zoda toya gəldiyim, tanışlarla danışdığım, güldüyüm, şadlığımı təzə bəylə böldüyüm, ürəyimdə Mirzəbəylər ülfəti, bir mahalın məhəbbəti, hikməti. Ulu Göyçə, Vers dağına min alqış, burada canlı bir tarixdir hər qarış, göz önündə inək dağı, ağ yoxuş, gün batmamış zərzibilə yetdiyim, dost tanışın qayğısında itdiyim. Tor gələndə kəndimizin tuşuna, toplaşardıq torçuların başına, tərpənəndə bənziyirdik qoşuna, Hacı kişi bizə balıq verərdi, hamımızın xətrimizi görərdi. Hüseyin onda bir bəhanə tapardı, uşaqları bir-birinə qatardı, Həsən onu babasına satardı, bu yerdəcə qurulardı haqq, divan, Hüseyin yenə tez çıxardı aradan. Ulu Göyçə, vedi basar ürəyin, eşqin, canın, göz işığın, bəbəyin, dar ayaqda olub arxan, köməyin, igidləri adlı sanlı, şöhrətli, gözəlləri Həcər kimi qeyrətli. Ulu Göyçə, açdıq mormor yalını, axşam daddıq qaymağını, balını, xəbər aldıq qohumların halını, Şınıq adlı bir obayla görüşdük, Toybusatla, Cahcəlalla görüşdük. Doğma Bakı ürəyimin parası,
Gözlərimin təkcə ağı, qarası. Az demişəm, hələ bunlar harası? Məhəbbətim bir dünyadır ziyada. Mənim eşqim yanar oddur dünyada. Keşməkeşli bir ömrə qoşuldum. Qəmi sovub sevincimə tuş oldum. Yaydan ötüb payız oldum, qış oldu. Qışımı da bahar kimi yaşadım. Nə yaşadım, eldar kimi yaşadım. Ürək verdim ürəyimin oduna. Əyilmədim vəzifələr adına. Vələs olub çevrilmədim oduna. Palıt kimi, çınar kimi yaşadım, nə yaşadım, eldar kimi yaşadım. El təsvin şərəf şana vermədim. Namus qədər uca zirvə görmədim. Cilddən cildə, dondan dona girmədim. Başı qarlı dağlar kimi yaşadım. Nə yaşadım, eldar kimi yaşadım. Yaddaşını sinəm ilə götürdüm. Öz dərdimi öz içimə ötürdüm. Vətən adlı cənnətimi itirdim. İllər boyu ağlar kimi yaşadım, nə yaşadım, eldar kimi yaşadım. Hər yerişim addım-addım soruldu. Gülüşümə dar ağacı quruldu. Türk deyəndə şah damarım vuruldu. Yenilmədim, sağlar kimi yaşadım, nə yaşadım, eldar kimi yaşadım. Keşməkeşli bir ömrə qoşuldum. Qəmi sovub sevincimə tuş oldum. Yaydan ötüb payız oldum, qış oldu. Qışımı da bahar kimi yaşadım. Nə yaşadım, eldar kimi yaşadım. Tarix boyu kütləvi talanlardan ən çox müqəddəs mihrablar zərər çəkib. İndi də belə oldu. Göyçə adlı 1000 illik bədii qoruqdan yalnız mənəvi şahidlər, didərcimlər yadigar qaldı. Maddilər isə məhv olub getdi. Odur ki, bu yeganə şahidliyi bədii sənədə çevirmək, onu şeirin yaddaşına, sənətin əbədi huşuna, hafizəsinə həkk etmək iki qat müasirlik və vətəndaşlıq dəyəri kəsb edir. Ulu Göyçə, de yatanlar ayılsın, oyaqların cərgəsində sayılsın, səsim də buradan dünyaya yayılsın, zirvələrin əzəməti var canımda, Koroğlunun qanı axır qanımda.